Azərbaycanın xalq artisti Teymur Mustafayev öz təbriklərini ünvanlayır. Əkbər müəllim, təşəkkür edirəm əmiyə söz verdiyiniz üçün. Space televiziyasından bütün xalqımızı salamlayıram və eyni zamanda bura gələn əziz böyük sənətkarlarımı salamlayıram. Bu günləri incəsənətimizdə bayramdır. Bu günləri Azərbaycan incəsənətinin yaradıcılıq günüdür. Eyni zamanda biz hamımız, bütün xanəndələr, demək olar ki, böyük Qarabağımızın xanəndələrindən bəhrələnmişik və Azərbaycanımızın, böyük Azərbaycanımızın cənub bölgəsində iki pedagog xanəndə olub. Biri Cəllabadda mərhum böyük sənətkar Sabir Mirzəyevin atası Nüsrət Mirzəyev və Lənkəranda isə Xanəli Əkbərov. Böyük pedagog olublar bunlar. Cənub bölgəmiz hamımız onlardan bəhrələnmişik. Yəni gəncləri nəzərdə tuturam. O vaxtın gənclərin. Biz Hacı ilə yaşlıydık. Hacı, sizə can sağlığı, uzun ömür, Allah atozu qəni-qəni rəhmət eləsin. 5000 nəfərin qarşısında o oxuyurdu mikrofonsuz. O vaxt mikrofonuz adı yoxdu. Sizə və xanımıza can sağlığı arzulayıram. Təbrik edirəm. Sağ ol. Ürəkdən. Can. İfanızı eşidirik. Buyurun. Buyurun. Sağ olun, sağ olun, sağ olun. Teymur Bey, çok sağ olun ifanız için.